Saxta kərə yağını necə tanımalı? Baxın, belə saxta məhsul satılır. Ziyanlı yağları biləcəksiniz. Tam cəsarətlə mən margarin sözünü işlədə bilərəm. İşsiz xanımlara dövlətdən böyük fürsət. Peşə öyrədirik və dövlət ona yol xərci və minimum əmək haqqı civarında pul verir. 18-25 yaş qızların psixoloji durumu. Polis tutur, hər dəfə onu evinə gətirir. Ana yenə də öz fikrindədir ki, bu ərə gedəcək və düzələcək. Sabah elə çarədə. Xüsusi sponsorlar, Nərgiz klinikası, penguin boyaları, sponsorlar, APP-ya, binə çörəkləri.